Salam dəyərli izləyicilər. Videonu bəyənib kanala abunə olun ki, videodan daha çox insan məlumatlansın. Öncedən təşəkkürlər. Xəbər verildiyi kimi, bu gün Xankəndidə məskunlaşmış bir qrup erməni ictimai fəal azərbaycanlıların Laçın yolunda keçirdiyi aksiya yerinə getməyə çalışıb. Jamaz Info xəbər verir ki, Qarabağdakı separatçıların polis qüvvələri təhlükəsizlik məsələlərini nəzərə alaraq ermənləri irəliyə getməyə qoymuyublar. Aksiya yerinə getməyə çalışan ermənlərə QHT sektorunun nümayəndəsi Tiqran Petrosyanın rəhbərliyi getdiyi bildirilir. Qeyd edək ki, Tiqran Petrosyan anti-Azərbaycan mövqeyi ilə tanınan biridir və burada təəccüblü heç nə yoxdur. Çünki o və rəhbərlik etdiyi QHT separatçıların əsas roporlarından biridir. Lakin maraqlı məqam odur ki, həmin Tiqran bir neçə gün əvvəl Ermənistan mətbuatına açıqlama verərək, Azərbaycanlıları Qarabağa buraxmayacaqlarını demişdi və bunun üçün silahdan belə istifadə etməkdən çəkinməyəcəyini bəyan etmişdi. Oğraparaq qəzetinə açıqlamasında bildirmişdi ki, Azərbaycan nümayəndə heyətinin Xocalıdakı qızıl yataqlarında monitorinq keçirməsinə qarşıdır. Artıq silahlanmaq lazımdır. Cəhənnəm olsun hökumətin qanunları. Bundan sonra mən silah gəzdirəcəyəm. Qarşıma çıxan Azərbaycanlıları da sorğusu sualsız qüllələyəcəm. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.